11805 hektar əkin sahəsinə xidmət edən Cəllabad Suvarma Sistemləri İdarəsi sahələrin suvarılması üçün mənbə olaraq Cənubi Muğan kanalı və 3 ədəd su anbarından istifadə edir. Bunlar İncəçay, Cəfərxanlı və Göytəpə su anbarlardır. Anbarların əsas əhəmiyyəti ondan ibarətdir ki, suvarmanın qızğın vaxtında suya tələbat artarsa, onların suyundan istifadə edilir. Ümumilikdə anbarlar vasitəsilə 1700 hektar ərazi suvarıla bilir. Bundan başqa idarənin balansında 12 ədəd nasos stansiyada fəaliyyət göstərir. Göytəpə su anbarının 4 milyon 200 min kub metr su tutumu var, 700 hektar əkin sahəsinə xidmət göstərir. Ərazimizdə ondan başqa Cəfərxanlı, İncəsay su anbarları bu ilki ildə yağışın, sellərin, suların gəldiyinə görə suumuz ardısa 4 milyona qədər İncəsay, Cəfərxanlı su anbarında suumuz var. O da aşağısında 1000 hektar əkin sahəsindən su ilə təmin edir. Suvarmanın mütəşəkkil aparılması üçün idarə tərəfindən torpaq məcralı kanallarda lildən təmizləmə işləri daimi olaraq davam edir. Ötən il əsaslı təmir planına uyğun olaraq mexaniki kanalın 500 metr hissəsində təmir işləri həyata keçirilib. Bundan başqa 34 ədəd hidrotexniki qurğu və 4 ədəd nasos stansiya təmir olunub. İdarənin balansında olan 106 ədəd subarteziyan quyusundan isə əhalinin suvarma və içməli suya olan tələbatı üçün istifadə olunur. Bu il əsaslı təmir planında Muğan Torpaq kanalının 1500 metrində betonlama işinin davamı nəzərdə tutulub ki, bununla da kanalın xidməti ərazisində olan torpaq sahələrinin suvarılmasında su itkisi minimuma endiriləcək. Bu durduğumuz kanal Muğan kanalıdır. Muğan kanalının uzunluğu 6 kilometr məsafədir. 6 kilometr məsafədə 600 metrəsində beton işləri aparılmış və 2021-ci ildə 350 metr məsafədə mexaniki kanalda betonlanma işləri görülmüşdür. Qeyd edək ki, Cəllabad Suvarma Sistemləri İdarəsi tərəfindən suvarılan əkin sahələrindən 7100 hektarı taxıl, 12000 hektarından çoxu üzüm, 635 hektarı yem bitkisi, 100 hektarı pambıq, 240 hektarı həyatyanı sahə, 2515 hektarı meyvə-tərəvəz və bostan bitkiləridir.